19. əsrin böyük rus yazıcısı, rus milli ruhunun dərin ifadəçisi Fyodor Mikhailovich Dostoyevski dünya ədəbiyyatının, eləcə də fəlsəfi və estetik fikrinin inkişafına güclü təsir göstərmişdir. Dostoyevskiyə görə hüquqi cəzadan daha ağır olan bir cəza var ki, o da mənəvi işkəncələr, insanın özü özünü ittiham etməsi və cəzalandırmasıdır. Bu mənada bütün ictimai mənəvi problemlərin həlli insanın mənən kamilləşməsindən, öz ehtirasları üzərində qələbəsindən keçir. Dahi yazıcı insan qəlbinin mahir bilicisi Fyodor Mikhailovich Dostoyevski'nin 1860-70-ci illərdə yaratdığı məşhur Cinayət və Cəza, İdiot, Şeytanlar, Yeni Yetmə və Karamazov qardaşları fəlsəfi romanları insan mənəviyyatının inkişafında böyük rol oynadı. Bəşər mədəniyyəti tarixinə daxil olmuş bu əsərlərdə yer kürəsinin bütün iniltiləri, dərddən ağlını itirmiş adamların sayıqlamaları, qorxuç sərsəmlik ərəfəsindəki təlaşlı nidalar duyulur. Gecənin bağrını dəhşətli qışqırıq kimi gələn həmin əsərlər meydana çıxanda nə baş verdiyini bəşəriyyət elə birdən-birə anlaya bilməmişdi. 60-cı illərdə isə Dostoyevski sosial psixoloji mövzudan ideal mənəvi mövzuya keçmiş və insan xarakterini, onun aqibətini və şəxsiyyətini təyin edən ideoloji və mənəvi məqamların bədi təhlilinə üz tutmuşdur. Dostoyevski belə hesab edir ki, bütün ziddiyyətlərin və bütün problemlərin həm ictimai, həm mənəvi problemlərin həlli insandan, insanın mənəvi kamilləşməsindən keçir. İnsanın da həyatdakı ən böyük qələbəsi onun özü üzərindəki qələbədir. Özünə qalib gəlmiş insan kimi insandır. Özünün öz ehtiraslarının, təmənnalarının qulu olan insan azad sayıla bilməz. Azadlığın yolu insanın özü üzərində qələbəsindən keçir. Dostoyevski qəhrəmanı bu yolun haqq yolu olduğunu duyur və bu yollara qədəm qoyur.